Salam. Qəbul imtahanı suallarımız davam edir. 24-cü sual törəmə və tətbiqlər mövzusundandır. İzahımı keçmədən öncə sizə yenə maraqlı bir xəbərim var, hörmətli izləyicilər. Ekrana diqqətlə baxın. Bloka gələ bilər toxunanın tənliyi. Aydındır mı? Maraqlısı orasındadır ki, bu 12 may tarixinə planlaşdırılmışdı mənim tərəfimdən. Aydındır mı? Maraqlıdır. Bəli, burada mövzun izahıdır. Bax, burada isə mən daxil 134 nəfər. Bəli, bizim komandamız 134 nəfərdir. Bu bizim uğurumuzdur, dəyərli izləyicilər. Təşəkkür edirəm. Bəyənən hər kəs sağ olun, var olun. İndi isə izahımıza keçək. Funksiyasının x0 bərabərdir mənfi 2 nöqtəsindəki toxunanın tənliyini yazın. Yəni, qrafikinə çəkilmiş toxunanın tənliyini yazın. O isə öncə funksiyamı sadələşdirirəm. X plus 3 ortaq məxrəc olsun. Sadələşdirmə zamanı 3-lər islah olunur. Mənfi 2x böl x plus 3 qalır. Funksiyamın törəməsini tapıram. Kəsrin törəməsi kimi baxıram, bəli, a bölbə kimi. Qaydadır. A-nın törəməsi, yəni surətin törəməsi vur məxrəc. Minus A vur B törəmə, yəni məxrəcin törəməsi vur surət. Qaydadır. Məxrəcində isə B kvadrat, yəni X plus 3-ün kvadratı. Tamam. O isə toxunanın tənliyi qaydadır. Y minus Y 0 bərabərdir. K vur X minus X 0 desturuna görə yazılır. X 0 toxuma nöqtəsinin absisidir. Y 0 funksiyanın X 0 nöqtəsindəki qiymətidir. Yəni, x0-ın qiymətini, bax, burada funksiyanın özündə yerini yazıram. O isə 4 böl 1, yəni 4 alınır. K isə funksiyanın törəməsinin x0 nöqtəsindəki qiymətidir. Öncə bunu sadələşdirəyim. 2x-lar islah olunur, bəli, mənfi 6 böl x plus 3-ün kvadratı onun törəməsidir və törəmədə x0-ın qiymətini x-ın yerinə yazıram, mənfi 6 alınır, yəni k-dır. Bəli, bəli. Funksiyanın x0 nöqtəsindəki qiyməti y0-dır, amma törəməsindəki qiyməti k-dır uşaqlar. İndi isə desturumuzda yerini yazaq. Y minus y0, yəni 4, bərabərdir. K vurulsun, yəni mənfi 6 vurulsun, x plus 2. Belə və buradan y-i tapıram. Y bərabərdir, mənfi 6x minus 8 doğru cavabdır. Belə. 24-cü sual fırlanma cisimləri mövzusundandır. Kürə. Bəli. O qədər də bəyənmədim. O qədər də bəyənmədim, amma məntiq üzərində qurulan bir sualdır. Niyə? Sual belədir. Kürənin iki müstəvi ilə kəsiyinin sahələri verilmişdir. Biri 18 pi-dir, digər 54-dür. Təbii ki, biz bilirik ki, kürənin müstəvi ilə kəsiyi dairədir. Məsələnin mətnində deyilir ki, müstəvlərdən biri kürənin mərkəzindən keçir. Aydındır mı? Bax, belə. Yəni, bu kürənin böyük dairəsi adlanır. Biz bunu mövzudan bilirik. Bəli, o bir dairədir. İndi bir tərə maraqlısı odur ki, uşaqlar, bunlardan hansı böyükdür? S1 böyükdür, yoxsa S2 böyükdür? S1 böyükdür. Çünki pinin yuvarlaq qiyməti 3,14-dür nəzərə alsaq, yəni 18 vur 3,14 54-dən böyükdür. O mənada S1 böyükdür, S2 olduğuna görə və kürənin də mərkəzdən keçən müstəvi ilə kəsiyi ən böyük kəsiyidir deyə, aydındır mı? Onun ən böyük dairəsinin sahəsi 18 pi-dir hesabı olunur. O isə pi-r kvadrat onun sahəsidir, r kürənin radiusudur. Bəli, yəni həmin böyük dairənin radiusu ilə kürənin radiusudur. Aydındır mı? Bərabər yazırıq 18 pi-yə, pi-lər ixtisar olunur. R kvadrat bərabərdir. 18, R bərabər 3 kök altında 2 alınır. Belə. Belə də, yəni maraqlı, bundan da maraqlı gələ bilərdi. Amma yeni sualdır. Yəni yeni sualdır. Kopyalanmayıb. Mənə elə gəlir. Bu qədər sağ olun, uşaqlar.